Mən bilmirdim ki, o qəzada iki uşaq öləcək. Niyə elədi bunu? Niyə? Cavab ver mənə, çəkil! Ha? Mənə dedilər ki, maşını elə eləməlisən. Kim dedi? Kim qatırdı maşını? Kim verir tapşırığı? Cavab ver! Sakit ol kızım, sakit ol. Canım mənim, kızım. Şahnaz, sakit ol kızım, sakit ol. Ana, ana işitirsən məni. Ana, ay ana, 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 ana.